Qaçın Kommun İdarə Rəisini Vətən Həsrəti Çexiyə aparıb çıxarıb əmlak almağa. Sənədlər. Məcburi köçkünlərin Sosial İnkişaf Fondunda Hacıqulu Sadıqov adında bir idarə rəisi var. 3 il əvvəl xoşagəlməz əməllərinə görə Energetika Nazirliyindən qovulmuşdu. Nazirlikdə Dövlət Qaz Nəzarət İdarəsinin rəisi idi. Bu sözləri araşdırmaçı jurnalist Cəvanşir Həsənli yazıb. O bildirib ki, Hacıqulu Sadıqovun bəxtini deputat Mahir Abbaszadə açıb. Və o yenidən Fondun Texniki Nəzarət Qruplarının işi üzrə əlaqələndirici idarəsinin rəisi təyin edilib. Həsənli yazır ki, Sadıqov Çexiyada daşınmaz əmlak şirkəti açıb evlər alıb. Şirkətinə də bir hissəsi hələ də işğal altında olan Füzuli rayonunun adını qoyub. Yəni torpaq həsrəti Qaçqınkomun məmurunu Praqaya qədər aparıb çıxarıb. Jurnalist vurğulayır ki, sənədlərə görə Bakı şəhəri Nərmanov 77/44-də yaşayan 59-cu il təvəllüdlü Hacıqulu Sadıqov Füzuli Sro şirkətini 2016-cı ilin martında Praqada qeydiyyatdan keçirib. Bu ünvanda bir sıra məmurların, o cümlədən xüsusi dövlət mühafizə xidmətinin keçmiş rəisi Vaqif Axundovun oğlu Murad Axundovun və Dövlət Gömrük Komitəsinin idarə rəisi Fərid Vəliyevin də şirkətləri hüquqi qeydiyyatdadır. Hacıqulu Sadıqov Çexiyadakı şirkətini idarə etmək üçün Praqada yaşayan Həsən Hüseynov adlı şəxsə etibarnamə də verib. Bir daha qeyd edək ki, məlumatı araşdırmaçı jurnalist Cavanşir Həsənli paylaşıb.